Salam, axşamınız xeyir olsun. Xoş gəldiniz. Axşamınız xeyir olsun hər birinizin. Xoş gördük sizləri. Bugün bir canlı yayın eləmək qərarına gəlmişdik. Hansı ki, düşündük ki, həftəlik olaraq canlı yayınlar keçirək. Bugün də bu canlı yayınlardan ilkidir. Burada olanlar və qoşulan hər kəsi salamlayıram və təşəkkür edirəm burada olduğunuz üçün. Bugünkü mövzumuz natamamlıq kompleksi və özgüvəni artırmağın yolları barəsindədir. Bir neçə dəqiqə mən gözləyəcəm ki, qatılım artsın. Daha sonrasında başlayacağım. Çox gözlətməyəcəm sizi də. O sırada mən bildirmək istəyərdim ki, bu adi bir canlı yayından çox, bəlkə də bir webinar tərzində olacaq bugünkü danışığımız. Çünki bir çox insanın əziyyət çəkdiyi bir mövzu olduğunu düşünürəm. Zaten sual-cavab qutucuğu qoyduğumda da bugünkü mövzumuz nə ilə bağlı olsun deyə bir çox insan bunu soruşdu məndən. Ona görə mən məsləhət görərdim ki, yanınızda bir qələminiz, kağızınız olsun. Bugünkü webinardan müəyyən qeydlər də özünüzdə götürəsiniz. Daha sonrasında özlərinizdə çalışmaq üçün yeni qoşulan hər kəsi də salamlayıram. Mövzu ilə bağlı suallara ara-arada cavab verəcəm. Sonda da sual-cavab üçün də bir yer ayırmış olacağım. Mövzuya dair, bugünkü mövzumuza dair suallarınızı ən sonda da yenə cavablayacağım. Düşünürəm ki, 4 dəqiqə keçibdi artıq. Mən elan eləmişdim ki, saat 9-da başlayacaq canlımız. Düşünürəm ki, artıq başlaya bilərik. Burada olanları da gözlətməmək adına. Bugün biz danışacağıq natamamlıq kompleksindən və özgüvəni artırmağın yollarından. Və bugün yalnızca mövzuyla bağlı sualları cavablayacağım. Ki, bu mövzunu dinləmək istəyən şəxslər də diqqətləri yayılmasın və tam olaraq verim ala bilsinlər bu mövzudan. Sözün açığı, bu sual qutucuğunda mən deyəndə ki, hansı mövzudan ilk danışmağımı istəyirsiniz, mənə belə deyək, bir çox insan özgüvən, özdəyər, özünə sevgi və s. kimi mövzular yazdı. Bu məni biraz təəccübləndirdi. Niyə? Həm də düşündürdü. Çünki mən bəlkə də səhifədə ən çox paylaşdığım mövzulardan birisidir. Özgüvən və özünə dəyər. İstər sual-cavabda, istər postlarda, istər elə canlı yayınlarda, videolarda, YouTube videolarında, hətta meditasiyalarda işlədiyim, texnikalar verdiyim, səbəblərini izah elədiyim bəlkə də ən başlıca mövzulardan birisidir. Səhifəmdə yəni bir çox bu haqda postlar, səbəbləri nədir özgüvənsizliyin, həmçinin necə özgüvəni artırmaq olar, öz sevgini artırmaq olar adlı bir çox postlar var. Həmçinin YouTube-da da bununla bağlı videolarım, postlarım, meditasiyalarım var. Amma təkrar və bir çox insan tərəfindən bu mövzunun yazılması, tələb olunması biraz məni düşündürdü. Həm düzdür, yeni səhifəmizə qatılan insanlar tərəfindən də yazılmışdı, amma uzun müddətdir səhifəni izləyən fərdlər arasında da bu mövzunu istəyənlər var idi. Hətta biz 2 ay öncə, aprel ayında özgüvən və özünə dəyərlə bağlı hətta bir webinar da eləmişdik. Bir 20-yə yaxın iştirakçının olduğu. Və mən düşündüm ki, hələ də əgər bu mövzu bu qədər əhəmiyyət kəsb edirsə, demək ki, özgüvəni anlamaqdan ziyadə özgüvəni ola bilməməyimizə gətirib çıxaran müəyyən bir maneələrimiz var. Müəyyən bəlkə də bir müqavimətlərimiz var. Bəlkə də özgüvənlə bağlı, hətta başqa psixoloqlarda bir çox videolar çəkirlər, bir çox paylaşımlar edirlər, amma hələ də insanların özündə tamamlaya bilmədiyi bir mövzudursa bu, demək ki, bir nöqtədə ilişdiyimiz, göz ardı elədiyimiz, yaxud da düzgün işləmədiyimiz bir şeylər var ki, bax, mən həmin mövzuya görə də özgüvən məsələsi bizim üçün hələ də bir problemdir. Düşünürəm ki, elə məhz bu tərəflərdən izah eləyərək başlayayım bugün sizlərə. Çünki dediyim kimi bir çox canlı yayınlarda biz danışmışıq, özgüvən nədir,
yəni necə artırmaq olar və s. və s. Amma bu gün mən ən əsası danışmaq istəyirəm o mövzudan ki, niyə özgüvənli ola bilmirik ümumiyyətlə? Nədir buna səbəb? Niyə bu bir çox insanın bir problemi halına gəlib? Elə məhz bu mövzudan danışarkən ilkin olaraq özgüvənli olmağımızın yaxud da özünə sevgi verməyin qarşısında duran bir maneə olaraq biz deyə bilərik ki, bəlkə də biz elə özgüvən və özünə dəyər anlayışlarını düzgün şəkildə qavramırıq. Problem bu da ola bilər. Və mən burada bir çox qeydlər eləmişəm. Mən sizdən xahiş edərdim ki, bugün texnikalarda verəcəm. Təbii ki, izahı nəzəri hissəni bitirdikdən sonra texnikalarda verəcəm və bu texnikaları qeyd eləməyinizi və onları təkrarən öz üzərinizdə işləməyinizi xahiş edəcəm. Ümumiyyətlə, tək özgüvən mövzusunda yox, bütün psixoloji olaraq öz üzərinizdə dəyişdirmək istədiyiniz bütün mövzularda siz mütləqdir ki, praktik olaraq da onları özünüzə tətbiq eləyəsiniz. Və gəlin biz elə birinci buradan başlayaq ki, niyə biz özgüvənli ola bilmirik? Nədir buna mane olan səbəb? Ən başlıca səbəb odur ki, biz anlamırıq özgüvən, özünə dəyər, özünə sevgi, ümumiyyətlə bu anlayışlar nə məna verir? Bunu anlamadığımız müddətcə də, doğru şərh eləmədiyimiz müddətcə də özümüzdə daim sanki bilmədiyimiz bir anlayışın arxasınca qaçırıq. Bu da təbii ki, nəticədə uğursuzluq gətirir bizə. Yəni, yenə də özgüvənli ola bilmirik, çünki özgüvən nədir? Bunu doğru anlamırıq. Gəlin, indi bugün baxaq ki, ümumiyyətlə, natamamlıq, özgüvən, özünə dəyər, bunlar nə deməkdir? Özgüvən bizlərin hər birimizin daxilində həyatda var olmağımıza, müəyyən bir qərarlar verməyimizə, nailiyyətlər əldə eləməyimizə kifayət edəcək qədər bilik, bacarıqlarımızın olduğunun fərqində olmağımız mənasına gəlir. Yəni, özgüvən deyəndə bir çox insan bəlkə də düşünür ki, bu elə bir haldır ki, özgüvənli olmaq hər kəsdən daha yaxşısı olmaq mənasına gəlir. Çox güclü olmaq mənasına gəlir. Nə bilim, çox egoist olmaq mənasına gəlir və s. Xeyr, özgüvən bir bacarıqdır. Özünə güvənmə bacarığı, self-confidence dediyimiz məsələ ki, mən özümə güvənirəm ki, həyatda, müəyyən situasiyalarda, yaxud da müəyyən bir durumlarda mənim özümə yaxşı gəlmək üçün, müəyyən nailiyyətlər əldə eləmək üçün, hədəflərimi yerinə yetirmək üçün bilik, bacarıqlarım var. Özünə dəyər nədir? Özünə dəyər anlayışımız nədir? Bu da bizim daxili bir dəyərlilik anlayışımızdır ki, mənim sahib olduğum etiketlərdən kənar bir şəxsiyyətim var, bir mən varam və bu mən dəyərlidir. Yaşamağa layiqdir, sevilməyə layiqdir və dəyərlidir. Niyə burada sahib olduğumuz etiketlərdən kənar deyirəm? Çünki burada bir çox insan siz niyə dəyərli olduğunuzu düşünürsünüz kimi bir sual qarşısında bu cür cavablar verə bilir ki, məsələn, mən ağıllıyam ona görə, savadlıyam ona görə, başqalarına yaxşı davranıram, onlardan daim xilas edirəm onların dərdini öz dərdim bilirəm buna görə. Baxın, özdəyər buna görələrdən daha irəlidə bir anlayışdır. Yəni, bütün bunlar olmasa belə mən dəyərliyəm. Bir gün bütün bunları itirdiyim bir reallıqda belə mən dəyərliyəm. Özümüzə olan dəyərimiz tam olaraq belə bir anlayışdır ki, mən fərd olaraq mövcudam və elə mənim mövcudluğum bir dəyərə malikdir. Və biz öncəliklə bu konseptləri anlamalıyıq. Çünki özgüvəni doğru anlamamağımız, özgüvəni doğru şəkildə şərh eləməməyimiz buna gətirib çıxarır ki, biz anlamırıq ümumiyyətlə özümüzdə nəyi formalaşdırmağa çalışırıq. Bəzi insanlar, yəni tam bu nöqtədə elə birinci bu punktda ilişirlər, düşünürlər, özgüvənli olmaq nədir? Hətta seanslarda da bunu soruşan fərdlər olur ki, özgüvənli olmaq o deməkdir ki, mən egoist olmalıyam. O deməkdir ki, mən hər kəslə sərhədli olmalıyam və hər kəsə sərtmi davranmalıyam, insanlarla yaxınlıq eləməməliyəmmi, bəs bu egoistlik deyilmi, narsist kimi mi davranmalıyam özgüvənli olmaq üçün? Xeyr, sağlam özünə güvən o deməkdir ki,
mən özümü başqaları ilə müqayisə etmədən indiki mövcud vəziyyətimlə qəbul edirəm və mən başa düşürəm ki, mən də həyatdan dırnaqarası desək, baş çıxartmaq üçün bilik və bacarıqlarım var. Yəni, yetərliyəm öz həyatımı yaşamaqda. Və yetərliyəm müəyyən bir bacarıqlarda, yetərliyəm müəyyən bir mövzularda. Özümə güvənirəm müəyyən bir mövzularda. Bax, bu bizim özünə güvən anlayışımızdır. Nə olur bizim özgüvənimiz sağlam olmayanda? Mən indi aşağı özgüvənin və yüksək özgüvənin müəyyən bir kriteriyalarını sadalayacağam. Sizlər, mən sadaladıqca özünüzdə əgər bu tərəfləri görürsünüzsə, rəylərə plus işarəsi yazın. Öncəliklə mən başlayacağım aşağı özünə dəyərin müəyyən bir simptomlarından deyək. Simptom demək də tam doğru deyil, çünki bu klinik bir diaqnoz deyil, sadəcə bir vəziyyətdir, bir sindromdur. Və mən indi sadaladıqca siz özünüzdə mənim dediyim punktları görürsünüzsə, rəylərə plus işarəsi yazın. Bir baxaq ki, hələ problem hardan qaynaqlanır. Aşağı öz dəyərdən. Fərd özünü daim tənqid eləyir, daim özünü günahlandırır və içsəl olaraq özü ilə daim bir münaqişədədir, mübahisədədir. Bəlkə də özünü hətta cəzalandırır. Özünüzdə bu vəziyyəti görürsünüzmü? Özünüzdə bu vəziyyəti görürsünüzsə, rəylərə plus işarəsi yazın. Həm də mən görüm ki, məni eşidə bilirsiniz, anlaya bilirsiniz, buradasınız. Birinci punktumuz. Aşağı özgüvənin arxasında yetərsizlik duyğusu var. Yetərsizlik bir duyğu deyil. Bunu izah eləyəcəm indi sizə. Bəzən hə, bəzən yox. Plus. İkinci sualımız. Fərd məktəbdə, işdə, cəmiyyətdə qarşısına çıxan imkanlardan qaçır. Çünki düşünür ki, bu imkanları əldə etməyi zaten bacarmayacaq, yaxud da bu imkanların arxasınca getsə, zaten yəni uğursuz olacaq, yetərsiz olacaq, bacara bilməyəcək. Özünüzdə bunu görürsünüzmü? Yəni başdan buna deyirik, özünü sabote eləmək, özünə mane olmaq. Bir uğurlu ola biləcəyi hal yaranarsa, özünü dərhal buradan uzaqlaşdırır. Təkliflərdən boyun qaçırır, fürsətlərdən boyun qaçırır. Bu nə ilə bağlıdır? Bayaq elə dediyim məsələ ki, özgüvənin ən başlıca tərəfi budur ki, mən başa düşürəm ki, hansısa bir situasiyanın içərisinə girsəm, burada baş çıxara bilərəm, buna bilik və bacarıqlarım yetər. Mənfi işarəsi qoyursunuz, əla. Demək ki, öz sevgi ilə bağlı daha çox problemlər var. Burada nəinki tam olaraq özünə güvənlə bağlı, yəni öz dəyərlə bağlı daha çox problemlər var. Hər ikisindən bugün danışacağıq zaten. Vaxt olub etmişəm. Buna minus işarələri çox gəldi. Əla. Demək ki, mən bilirəm ki, hansısa bir situasiyaya girsəm, hansısa bir işdə, cəmiyyət daxilində, məktəbdə və s. hansısa bir fəaliyyətlərdə uğurlu ola bilərəm. Yəni, bunu bilirəm daxiləm. Əla. Davam edək. Daim utancaqlıq hissi keçirmək, daim dəyərsizlik duyğusuyla mübarizə aparmaq və həmçinin də bu utancaqlıq hissindən dolayı daim başqalarının təsdiqini alma ehtiyacı hiss eləmək. Bunu özünüzdə görürsünüzmü? Özünüzdə görürsünüzsə, plus işarəsi yazın. Başqalarının təsdiqini almağa plus yazırsınız. Dəyərsizlik duyğusuyla başa çıxmaq plus. Növbəti punktu oxuyuram. Cavab verməyənlər də buna da yenə cavab verə bilərlər istəsələr. Fərd öz emosiyalarını şiddətli şəkildə yaşayır. Bu yetərsizlik duyğusunu, düşük əhvalını, yetərsiz olduğu situasiyalarla bağlı belə desək, güclü mənfi emosiyalar yaşayır. Bacarıqsız olduğu mövzularda, yaxud da utanc duyduğu mövzularda güclü mənfi emosiyalar yaşayır.
və bununla da yanaşı bu mənfi emosiyalara cavab olaraq fərd daim qeyri-sağlam davranışlar göstərə bilər, izolyasiya oluna bilər, insan içinə çıxmaq istəməyə bilər. Plus yazırsınız. Və daim öz pozitiv tərəfini görməmək, daim öz səhvlərinə, mənfi tərəflərinə, çatışmazlıqlarına fokuslanmaq. Bunu da plus yazırsınız. Məhz bu bütün özgüvənin, deyək ki, aşağı özgüvənin simptomları olaraq gördüyümüz bütün bu vəziyyətlər əslində bir nöqtədə də niyə özgüvənli ola bilmirik sualının da cavabıdır. Ümumiyyətlə, özgüvən, özünə sevgi, özünə dəyər mövzularını işləyəndə biz bir şey bilməliyik ki, burada özgüvən və özdəyər bir praktikanın əsasında formalaşır. Niyə biz sağlam özgüvənə sahib olmuruq, ola bilmirik sualına cavab verəndə bunu başa düşmək lazımdır. Ümumiyyətlə, sağlam özgüvən bizə hardan gəlir, hardan formalaşır? Bu əgər bizdə birinci növbədə ailədən gəlməlidir. Xüsusilə də 2-4 yaşımızdan nə zaman ki biz artıq nitqimiz formalaşır, biz artıq müstəqil davranışlar göstərə bilirik. Bu zaman valideynlər bizim təşəbbüslərimizi dəyərləndirməyi bacarırlarsa, bizə müstəqil olaraq da bacarıqlı olduğumuzu, yetərli olduğumuzu vurğulamağı bacarırlarsa, burada fərddə sağlam bir özünə dəyər formalaşmış olur. Bunu bacarmırlarsa, fərd özünü natamam hiss edə bilir. Bundan sonraki mərhələdə, təbii ki, təkcə valideynlərlə də bitmir. Məktəb dönəmində, 6-7 yaş dönəmimizdir xüsusilə də, bəlkə də ailədə sağlam bir özünə dəyərimiz var, amma məktəb mühitində bəlkə də müəllimlərimiz çox tənqidçi olur. Yaxud da sinif yoldaşlarımızdan hər hansı bir bullyingə, yaxud da hər hansı bir zorakılığa məruz qalırıqsa, bunlar da bizim özgüvənimizə, özünə dəyərimizə mənfi təsir göstərə bilən faktorlar olur. Yaxud da bəlkə də mənim atam, anam həqiqətən də mənə özgüvənli şəkildə davranırlar, özümü natamam hiss etdirmirlər, amma evdə başqa bir faktorlar var. Nənə, baba, yaxud da evə tez-tez gələn bir qonaqlar, qohumlar, hansı ki onlar bizim evə müdaxilə edirlər davamlı olaraq. Anam, atam ona nəzarət qoya bilmir və onlar mənə təsir edirlər dolayısıyla. Yəni, anam, atam birbaşa olmasa da onlar dolayısıyla mənfi hər hansı bir duyğular yaşayırıq. Və bütün bunlar bizim özgüvənimizin sağlam formalaşmamış olmasına gətirir, çıxarır. Və bəzi fərdlər düşünürlər ki, əgər mənim özgüvənim formalaşmayıbsa, bu bir problemdir və özgüvən də mənə yenə də necəsə özü gəlməlidir. Baxın, uşaqlıqda da özgüvən bizə birdən-birə özü yüklənmir. Bir təkan nəticəsində yüklənir, düzdürmü? Valideynlərimizin, yaxud da müəllimlərimizin, yaxud da sinif yoldaşlarımızın təkanı ilə biz özgüvənli oluruq. Belə hallarda ola bilir ki, ailədə valideynlər uşağın özgüvənini çox zədələyirlər, ona özünü çox natamam hiss etdirirlər, dəyərsiz, yetərsiz hiss etdirirlər, amma uşaq elə bir müəllimlər, elə bir mühitə, cəmiyyət mühitinə düşə bilir ki, bu hissləri %100 olmasa da əksərən kompensasiya ola bilir. Məsələn, elə bir müəllimi ola bilir ki, o öz dəyərini, öz yetərlilik duyğusunu həmin müəllim dolayısıyla görə bilir. Dolayısıyla bizə özgüvən, özdəyər hələ uşaqlıqdan belə sıfırdan yəni yüklənmir, qida ilə gəlmir, yaxud da yuxumuzda gəlmir. Bu bizə formalaşdıra bildiyimiz bir bacarığımızdır. Dolayısıyla biz bunu yetkinlik dönəmində də əgər özümüzdə müşahidə edirsək, biz aşağı özgüvənə sahibik, natamamlıq kompleksi kimi durumlara sahibik, o zaman özümüzdə özgüvəni formalaşdıra bilərik. Özgüvənlə bağlı ən yanlış bilinən şeylərdən birisi budur ki, kimlərsə özgüvənin hardansa ona gələcəyini gözləyir. Nə edim ki, nə olsun ki, özgüvənli olum. Necə davranım ki, özgüvənli olum. Sanki bir dənə nəsə olmalıdır, mən onu bilsəm, yaxud da onu düşünsəm, onu həyatıma alsam. Hətta bəzən bunu ezoterika ilə də bağlaya bilirlər ki, mən ən son elə YouTube-da ezoterika ilə bağlı videoda ətraflı bəhs eləmişəm bundan. Amma fərd bəzən düşünür ki, nə bilim, qoluma bir əqiq daşından qolbaq taxsam, çox cəsarətli, çox özgüvənli olacam. Yəni, düşünürlər ki, bir dənə nəsə life hack var sanki, onu tapsam, bundan da özgüvənli və özümə sevgili ola biləcəm. Hər kəs də məni çox sevəcək, hər kəs də məni çox bəyənəcək. Amma bu belə deyil. Bu,
praktika nəticəsində özümüzdə formalaşdıra bildiyimiz bir haldır. Ona görə də mən sizdən dönə-dönə xahiş edirəm. Bugün burada verəcəyim texnikaları, burada danışacaqlarımızı, mənim sizə ötürəcəyim mövzuları və texnikaları davamlı olaraq özünüzdə praktika edin. Özgüvən yalnız bu halda sizə formalaşmış olacaq. Yalnız bu halda sağlam, davamlı özgüvənə sahib olmuş olacaqsınız. Davamlı praktika nəticəsində. Hansı ki, siz bunu vəziyyətdən asılı olaraq 21-60 gün arası davamlı etsəniz, çox yüksək nəticədə də effekt alacaqsınız. Təbii ki, arxa planda başqa patologiyalar, başqa travmalar, daha dərin problemlər yoxdursa, sadəcə bu problemi korreksiya eləmək üçün işləyirsinizsə. Bu səbəbdən də davamlılıq, təkrar, praktika bunlar çox önəmlidir. Davamlılıq, təkrar və praktika. Özgüvən qazanıla bilir, özünə sevgi, özünə dəyər yaradıla bilir bizim yetkin şəxsiyyətimizdə. Bu formalaşdırıla bilir. Əgər bizdə uşaqlıqdan sağlam şəkildə formalaşmayıbsa. Burada bir anlaşaq. Elə özgüvəni ola bilməməyimizin maneələrindən biri budur ki, ilk başda mən dedim, mən o sorğunu qoymuşdum ki, niyə hələ də bu qədər paylaşılmasına, bu qədər bunun üzərinə danışılmasına baxmayaraq insanlar özgüvəni ola bilmir, özünə dəyər verə bilmir. Səbəb nədir? İnternetdə hətta bir çox psixologlar, bir çox texnikalar paylaşır. Səbəb nədir? Çünki biz bu texnikanı görürük, deyirik, bu çox yaxşı bir şeymiş həqiqətən də və orada bitir. Biz onu həyatımıza inteqrasiya eləmədikcə, praktika eləmədikcə, təkrar eləmədikcə, davamlı bir şəkildə bu praktika və təkrarları eləmədikcə həmin texnikanı oxumuş olmağımızın da heç bir mənası qalmır. Burada bir nəfər yazmışdı, onu oxumaq istəyirəm. Mən əksinə pis durumda olanda ətrafım aşırı deyib gülürəm. Bəzən etdiyim zarafatlar ağ olur, sonra özümə gəlirəm bir növ. Yəni, belə başa düşürəm ki, belə anlayıram ki, yazdığınızı, əslində zarafat eləmək o mənfi duyğularla mübarizə aparmaq üçün seçdiyiniz bir üsuldur. Əsrimizin ən böyük problemlərindən biri özgüvənsizlik. Live-ı save eləməyi bəli düşünürəm. Güman ki, YouTube kanalına save eləyəcəm. Əgər heç bir texniki problem olmasa, Instagramda olmayacaq, amma heç bir texniki problem inşallah ki, yaşamasaq, YouTube kanalıma live-ı yükləyəcəm bugün. Davam edək. Deməli, niyə özgüvənli ola bilmirik? Baxın, yazıblar hətta ki, əsrimizin ən böyük problemi. Niyə həqiqətən də əsrimizin ən böyük problemidir? Bizim praktika ilə özümüzdə inkişaf elətdirə bildiyimiz bir tərəfimiz, bir bacarığımız niyə bir problem halına gəlib? Bir, deməli, biz başa düşdük ki, biz özgüvəni ola bilsin ki, yanlış anlayırıq. İki, məsələ burasındadır ki, biz davamlı təkrarlar eləmirik, praktika eləmirik və bu da bir problemimizdir. Üçüncü olaraq, özgüvənli olmağımıza mane olan ən böyük səbəblərdən birisi davamlı özümüzü başqaları ilə müqayisə etmək. Özgüvənimiz zədələnir uşaqlıqdan hələ. Valideyn əgər bizi başqaları ilə müqayisə eləyirsə, daim o üzünü əsla görmədiyimiz xalqın uşağı ilə müqayisə olunuruqsa, yaxud da valideyn davamlı olaraq bizə tənqidi yanaşırsa, müqayisə olunuruqsa, və bir nöqtədən sonra da artıq yetkinlik dönəmimizdə də biz özümüzü daim başqaları ilə müqayisə ediriksə, bu bizim özünü güvənimizi, özünə dəyərimizi böyük bir faizlə aşağı salmış olur. Çünki biz özümüzü başqaları ilə müqayisə elədiyimiz zaman əslində özümüzə və vəziyyətə obyektiv, real yanaşmamış oluruq. Məsələ burasındadır ki, bizlər özümüzü başqaları ilə müqayisə edərkən özümüzün əksik tərəflərini, başqalarının isə bizə ideal görünən tərəflərini ələ alırıq və bu müqayisə, təəssüf ki, ədalətli bir müqayisə olmur. Buna görə də bu cür müqayisələrin sonunda hər zaman özümüzü yetərsiz, dəyərsiz, bacarmayan şəklində, başqalarını isə bax o nə qəşəng bacarıb şəklində dəyərləndirə bilirik. Bu da təbii ki, bizim özgüvənimizi aşağı salır və mən burada xüsusilə qeyd eləmək istəyirəm sosial şəbəkənin. Bugün sosial şəbəkələrdə göstərilən o ideal həyatlar, ideal münasibətlər, ideal uğurlar, ideal bədənlər, ideal nitqlər və s.
Bütün bunların hər birisi fərdin özünü daim yetərsiz görməsinə səbəb olur. Çünki sosial şəbəkələr elə bir yerdir ki, burada heç kim uğursuz tərəfini, yaxud da münasibətində mübahisə elədiyi tərəfini, hansısa bir problem yaşadığı bir gününü paylaşmır. Adətən paylaşırlar harda ki, onlar uğur əldə ediblər. Adətən paylaşırlar harda ki, onlar həqiqətən də özlərini çox ideal hiss eləyirlər, özlərini tərifə layiq hiss eləyirlər, tərif almaq istəyirlər, təsdiq almaq istəyirlər. Bu hallarını adətən sosial şəbəkələrdə daha çox paylaşırlar. Hansı influencer yoldaşı ilə olan mübahisələrini, münaqişələrini paylaşır. Boşanma nöqtəsinə qədər adətən paylaşmırlar. Hər şey çox ideal imiş kimi göstərilir. Daim onlar tətilə gedirlər, daim onlar ideal həyatlar yaşayırlar, bahalı maşınlar sürürlər, çox böyük uğurları var, çox gənc yaşda çox yaxşı yerlərə gələ bilirlər və s. və s. Bunlar real olaraq ola da bilər. Amma bütün bu sadalananlar sanki bir vitrindir. Biz o vitrinin arxa planında, o ambarda nələr ki gizlənir, onları görmürük. Biz sadəcə vitrini görürük və deyirik ki, wow, burada həqiqətən bu mağazada çox ideal paltarlar var. Mənim mağazamda isə ambarımda heç satılmayan paltarlarla doludur. Amma biz başqa mağazanın da axı sadəcə vitrinini görüb dəyərləndiririk. Öz ambarımızı sanki oranın vitrini ilə müqayisə edirik və buna görə də özümüzün yetərsiz olduğumuzu düşünürük. Bu da özgüvənimizə, öz dəyərimizə təbii ki, zərər vurur. Buna görə də niyə özgüvənli ola bilmirəm, niyə özgüvənli olmaq bir problemdir deyə soruşduğumuz nöqtədə ən böyük özgüvənin maneələrindən birisi daim özümüzü başqalarıyla müqayisə etməkdir. Xüsusilə də sosial şəbəkələrə burada bir yəni limit qoymaq lazımdır. Əgər siz özünüzdə fərqinə varırsınızsa ki, siz sosial şəbəkələrdə daim müqayisə aparırsınız, daim özünüzü əksik görürsünüz və bu sizə yaxşı gəlmir, bu sizin özgüvəninizi, özünə dəyərinizi zədələyir, özünüzdə daim əksikliklər görməyə başlayırsınız. O zaman mənim sizdən xahişim buna bir limitləmə gətirin. Yenə də girin sosial şəbəkələrə, amma fərqli səhifələrə, yaxud da həmin səhifələr üzərinə bir düşünün. Bu insanın da problemlər yaşadığı bir an ola bilərmi? Bu insan uğurlu bir çıxışını paylaşır, amma o uğurlu çıxışa gətirən, məsələn, 3 aylıq, bəlkə də gecələr ağlayaraq, yorularaq hazırlaşdığı anı paylaşmır. Ona görə də real olanı görməyə, real olanı dəyərləndirməyə çalışın. Özünüzdə də eyni zamanda real dəyərləndirmələr aparın. Bu mütləqdir. Növbəti, bu müqayisədən elə yola çıxaraq növbəti bir özgüvənimizi aşağı çəkən məsələ özümüzə qeyri-real hədəflər qoymaq. Biz hər zaman, öncə bu suala bir mesajı da baxım, mən insanlarla anlaşmağın ortasını tapa bilmirəm, insanlarla özümü daim müqayisə edirəm. Dediyim kimi, insanlarla özünüzü müqayisə edərkən özünüzə sual verin, mən hal-hazırda real və obyektiv bir dəyərləndirmə aparırammı? Özümün də müsbət və mənfi tərəflərimi sağlam şəkildə görüb, qarşı tərəfində müsbət və mənfi tərəflərini real və rasional olaraq dəyərləndirirəmmi? Yoxsa bu tərəzim ədalətsizmi çəkir? Mənim daim mənfi tərəflərimi, qarşı tərəfini isə müsbət tərəflərini mi tərəziyə qoyaraq çəkirəm və özümü yetərsiz görürəm? Bir müqayisə aparacaqsınızsa, mütləq bu real bir müqayisə olmalıdır. Təbii, biz bəzən, bu arada bunu da qeyd edeyim, bəzən həqiqətən də kimlərsə görə bilərik, özümüzü müqayisə edə bilərik və özümüzdəki hansısa bir əksik tərəflə üzləşə bilərik. Amma burada sağlam bir yanaşma göstərmək lazımdır. Bu insanın bu tərəfi bəlkə də məndən fərqlidir və mən də özümdə bu tərəfi inkişaf elətdirə bilərəm. Məsələn, mən özümü kimləsə müqayisə edirəm, görürəm ki, o insan çox daha disiplinlidir. O insan məndən daha yaxşıdır, daha yetərlidir mənasına gəlmir bu. Bir şəxsiyyət olaraq məndən daha yaxşı deyil. O sadəcə disiplinli xüsusiyyətinə görə məndən fərqlidir. Disiplinli olaraq məndən daha yaxşı, disiplinli olması məndən fərqli və üstündür. Və mən disiplinlilik açısından ona yetərsizəm. O demək deyil ki, mən bütünlükdə ona yetərsizəm. Yaxud da bütünlükdə ondan daha dəyərsizəm, ona görə ki, o da disiplinlidir, mən yox. Baxın, bu artıq qeyri-obyektiv bir dəyərləndirmədir. Və burada biz düşünə bilərik ki, aha, mən necə eləyim ki, disiplinli olun, texnika verəcəm. Dediyim bu müqayisə məsələsi ilə bağlı. Növbəti bir özgüvənimizə mane olan səbəblərdən birisi bizim daim özümüzə yüksək standartlarda hədəflər qoymağımızdır. Biz bəzən özümüzü də özümüzlə müqayisə edirik
və daim bir ideal çatmaq istədiyimiz hədəflərimiz olur bizim və həmin hədəflər o qədər qeyri-real, o qədər yüksək bir hədəflər olur ki, biz bir nöqtədən sonra həmin hədəflərə çatmaqda çətinlik çəkirik və hər zaman o hədəflərə çata bilmədiyimiz anlarda özünə olan dəyərimiz, özünə olan güvənimiz düşməyə başlayır. Bu da problemlərdən birisidir ki, bizim öz güvənimizi və öz dəyərimizi aşağı salır. Buna görə də hədəf qoyarkən də mütləqdir ki, özümüzə real, obyektiv vəziyyətimizə uyğun hədəflər qoyaq. Bu hədəf hal-hazırda mənim üçün uyğundurmu? Bunu eləyəcək resurslarım varmı? Bəlkə də mən elə bir hədəf qoyuram özümə. Məsələn, çox primitiv bir nümunə verəcəm. 200 dənə kitab oxumağı tamamlamaq istəyirəm və mən belə bir hədəf qoyuram özümə. 2 ayın içərisində. 2 aya mən 200 dənə kitab oxumaq hədəfi qoyuram. Düşünürəm ki, nədir ki, onsuz da işləmirəm, dərsə getmirəm, otursam evdə 200 dənə kitabı 2 aya oxuyub bitirərəm. Mümkündürmü? Bəlkə də kimlər üçünsə, amma sağlam və real bir hədəfdirmi? Yox. Çünki mən əgər gündəlik həyatımda normal bir dənə belə kitab oxumuramsa, beynim zaten mənim avtomatik olaraq bu hədəfimdən qorxacaq, qaçacaq, məni komfort zonama gətirəcək. Komfort zonası haqqında başqa bir videoda daha ətraflı danışmışam, oradan dinləyə bilərsiniz. Və mən nəticədə o hədəfimi yerinə yetirə bilmiş olmayacağım. Çünki mən real olaraq nəyi görməliydim? Mən bir aya bir dənə kitabı məsələn güclə oxuyub qutara bilirəm. Hələ özümdə bu vərdişi, kitab oxuma vərdişini inkişaf etdirməmişəm. O zaman mənim üçün real hədəf nə olar? Bir aya 3 dənə kitab oxumaq. Təbii ki, mən indi burada biraz şişirdərək verdim nümunəni, amma anlamağınız üçün bunu deyirəm. Yaxud da mən özümə bir hədəf qoyuram ki, 3 ayın içərisində mən maaşımın 5 qatı qədər bir maddiyyat qazanmalıyam. Amma bu nə qədər realdır mənim indiki işimdə, indiki vəziyyətimdə? Bunları dəyərləndirərək özümüzə hədəflər qoymalıyıq. Məsələn, mən bəlkə də maaşımın 5 qatını qazana bilərəm, amma 3 ay içərisində deyil də 8 ay içərisində bəlkə bunu qazana bilərəm müəyyən strategiyalarla. Mən deyirəm, dərs oxuyacam, yayınır fikrim. Ola bilər, baxmaq lazımdır, orada nələri yanlış edirsiniz, bəlkə də özünüzə yenə də dərs oxumaqla da bağlı yüksək hədəflər qoyursunuz. Hansı ki, burada artıq beyin istirahət tələb eləyir, bəlkə bütün gün dərs oxumalıyam kimi böyük hədəflər qoyursunuz. Ümumiyyətlə, unutmayın ki, beynimiz böyük hədəflərdən qorxu və bizi komfort zonasına qaytarır. Ona görə də, məsələn, mən semestr boyunca hər gün axşam oturub dərs oxumurdum, amma imtahan ərəfəsində oturub dərs oxuyuramsa və özümdən gözləyirəm ki, 24 saat qalxmadan bu stolun arxasında otur oxu, təbii ki, beynim 3 ayda eləmədiyi şeyi birdən-birə bu qədər intensiv bir şəkildə eləyəndə qorxacaq və məni komfort zonasına geri qaytaracaq. Ona görə də hədəf qoyarkən real, rasional hədəflər olmalıdır, obyektiv vəziyyətimə uyğun hədəflər olmalıdır ki, mən başa düşüm ki, bunu həyata keçirə bilərəm. Yeni bununla da bağlı bir texnika sonunda verəcəm. İmtahan universitet imtahanıdır. Qəbul imtahanına gəldiyini nəzərdə tutursunuz. Belə başa düşdüm ki, ertələmək problemi olan biri nə edə bilər? Buna görə özgüvən aşağı düşür, başqaları ilə özünü müqayisə edir. Ertələmə problemi ilə bağlı mənim YouTube'da ətraflı izah elədiyim bir videom var. O videonu öncə izləyin və problemin harada olduğunu bir tapmağa çalışın. Bundan sonrasında ola bilər ki, siz də özünüzə yenə yüksək hədəflər qoyursunuz, yüksək standartlı hədəflər qoyursunuz. Ola bilər ki, özünüzü daim müqayisə edirsiniz. Həmin o çatmaq istədiyiniz hədəfdə, ona görə də beyniniz bu hədəfdən qaçır. Bəlkə də o getmək istədiyiniz hədəf sizin hədəfiniz deyil. Ola bilər. Ona görə mən niyə ertəliyirəm? Bu sualın cavabını tapmaq lazımdır. Baxın, özgüvənin elə bunu da yeri gəlmişkən deyim, ən böyük aşağı salan səbəblərdən birisi, problemlərdən birisi özümüzü etiketləməkdir. Ertələmə problemim var. Yetərsizəm, dəyərsizəm, uğursuzam, bacarmıram şəklindəki etiketlər qoymaq ona gətirir çıxarır ki, mən ancaq problemin var, problemi görürəm, problemə fokuslanıram. Buna görə də yəni bir həll tapmıram. Bu da təbii ki, özgüvənimizi aşağı salır. Çünki mən ertələmə problemi olan bir insanam. Məsələ burada həllə fokuslanaraq yanaşmaqdır ki, tamam, ertələmək kimi bir problemim var, amma niyə mən ertəliyirəm, nəyi ertəliyirəm, hansı səbəbdən ertəliyirəm, bunu bir araşdırım. 17 oxuyuram, imtahana hazırlaşmaq istəyirəm, alınmır. Bayaq mən əslində bundan nümunə verdim ki, bəli, məsələn, mən 3 ay semestr ərzində
oxumuram dərs. Bir günün içərisində beynimə deyirəm ki, sən 26 saat dərs oxumalısan, mütləq dayanmadan, non-stop, çünki imtahanı çatdırmalısan. Bu da beynimizin qorxub qaçmasına səbəb olur. Ərincəklikdən ya da sonra edərəm deyərək ertələmə sırf özümüzlə bağlıdır. Hər birisi özümüzlə bağlıdır. Amma niyə ərincəklik göstərirsiniz? Əgər hədəf sizə həqiqətən eləmək istədiyiniz hədəf, həqiqətən sizi o daxilən yandıran, alovlandıran bir hədəfdirsə, siz buna həqiqətən ərincəklik göstərərsinizmi? Burada biraz hədəfi də sorğulamaq önəmlidir ki, mən nəyi ertələyirəm? Hər bir halda qayıtsaq özgüvən mövzusuna, ertələmə ilə bağlı daha ətraflı danışdığım bir videom var. Oradan probleminizin əsas nə olduğuna da baxa bilərsiniz. Bu yaxınlarda ertələmə ilə bağlı webinarda keçirmişdim. Orada da bu haqda uzun-uzun danışmışdıq. İndi mövzumuz özgüvəndir. Amma ertələmə probleminin özgüvənə təsiri varmı? Var. O səbəbdən ki, mən ertələyəndə özümü əksik, qüsurlu şəklində görürəm. Heç bir hədəf maraqlı gəlmir, bu apatiya halıdır. Burada baxmaq lazımdır artıq başqa faktorlara. Niyə bu qədər bolluqla dolu bir dünyada, bu qədər imkanların, fürsətlərin, xoş münasibətlərin, xeyriyyəçiliklərin, gözəl təbiətin və s. kimi bir çox faktorların olduğu bir dünyada sizə əgər heç bir hədəf maraqlı gəlmirsə, heç bir hədəfiniz yoxdursa, bu psixoterapiya mövzusudur. Deməli, ertələmənin özgüvənimizə təsiri problemə fokuslu yaşamağımızdır ki, mən niyə ertələyirəm, nəyi ertələyirəm, bunu soruşmaq əvəzinə biz özümüzü daim etiketləyik ki, mən ertələyən bir insanam, mənim ertələmə problemim var. Bu da təbii ki, özgüvənimizi aşağı salır. Mükəmməlliyətçiliyin özü də qorxularımızdan irəli gəlir. Tənqid olunmaq qorxusundan, uğursuzluq qorxusundan, yəni ertələmənin kökü qorxularımızdır. Mənə maraqlı gələn hədəflər var, amma düşünürəm ki, bəlkə də zaten o hədəfə gec çatacağam ya da çata bilmirəm deyə düşünürəm, ona görə ertələyirəm. Bəli, artıq cavabı verdiniz. Buna görə də ertələyirsiniz. O zaman demək ki, niyə mən bu hədəfə çata bilmərəm? Bu özümə qarşı real bir dəyərləndirmədir və baxın, artıq bu sualın cavabını tapmaq lazımdır. Yəni, mənim ertələmə problemim var. Problemi belə böyüdüb, o problemi otağımızın bir yerinə açıb onunla yaşamaq bizə həlli gətirmir, özgüvənimizi də aşağı salır. Amma mən niyə ertələyirəm? Artıq cavab ortaya çıxdı. Bəs mən niyə hədəflərimi yerinə yetirə bilməyəcəyimə inanıram? İndi bunu da düşünsəniz, buna da cavab tapacaqsınız. Okey, cavabı tapdım. Bəs necə eləyə bilərəm ki, bu vəziyyəti dəyişdirim? Cavablar bir-birinin arxasınca gəlir. Bu artıq həllə fokusluyur bizi, təbii ki, özgüvənimizi də artırır. Növbəti bir tərəf. Özgüvənimizi aşağı salan, bizi özgüvənsiz eləyən bir səbəblərdən birisi. Mane olan səbəblərdən birisi özümüzün daim bacarmayan tərəfimizi, problemlərini, uğursuzluqlarımızı şişirtmək, uğurlarımızı, hədəflərimizi isə minimallaşdırmaq. Bu, təbii ki, belə bir halda biz özünə sevgidən, özünə dəyərdən, özgüvəndən danışa bilməliyik. Çünki mən bir insan olaraq düşünün. Heç özünüzü qoyaq qırağa. Sizin yanınızda sizi çox sevən bir rəfiqəniz, yaxud da bir dostunuz var. Bu insan daim sizinlə bir yerdə yaşayırsınız, bir evdə qalırsınız, bir məktəbə gedirsiniz, bir yerdə olursunuz, vaxtınızı əksərən bir yerdə keçirirsiniz. Və siz daim o insana, yaxud da o insan daim sizə sizin mənfi tərəflərinizi deyir, ən xırda mənfi bir şeyinizi böyüdür, şişirdir, gözlər önündən sərir, bax bunu eləyə bilmədim, bunu bacarmadın, gördün. Məsələn, tutaq ki, canlı yayında danışdım, bir dənə cümləni orada səhv dedin və s. kimi. Daim sizin o mənfi tərəflərinizi, sanki o bütün bu problemlərin içərisindən çəkir, çıxardır və irəli sürür. Müsbət tərəflərinizi isə, hansı ki siz bacarırsınız, uğur, nailiyyət əldə edirsiniz, o tərəflərinizi isə görməzdən gəlir. Bunlar ümumiyyətlə adını çəkmir. Belə bir insanla daim birlikdə olmaq sizə özgüvənli və özdəyərli hiss etdirərmi? Yaxud da ümumiyyətlə necə hiss etdirər? İkinci bir sual, siz belə bir insan olsanız, qarşınızdakı insan necə yanaşar bir nöqtədən sonra sizə, sizlə qalmağı istəyərmi? Və bu nə qədər ədalətli bir yanaşmadır. Bu suallar ətrafında bir düşünün.
Təbii ki, əgər biz daim özümüzə ədalətsiz yanaşırıqsa, özümüzün uğurlarını sanki heç yoxmuş kimi görməzdən gəlib, minimallaşdırır, amma uğursuzluqlarımızı belə böyük-böyük hərflərlə yazır, bütün gün onlar haqqında düşünürüksə, bu təbii ki, bizim özgüvənimizi də, öz dəyərimizi də böyük ölçüdə zərər vuracaq. Bu səbəbdən də mütləqdir ki, bunun fərqinə vardığınız anda özünüzə sual verin. Hal-hazırda özümü real dəyərləndirirəmmi? Bayaqki müqayisə məsələsində də, özünüzə real hədəflər qoymaq məsələsində də, bu öz bacarıqlarını, uğursuzluqlarını maksimallaşdırmaq məsələsində də. Hər birində özünüzə sual verin. Özümə hal-hazırda ədalətli, dürüst yanaşırammı? Bu davranışı eləyən mən yox, bir başqası da olmuş olsaydı, ona da eyni şəkildə belə qəddarcasına yanaşardımmı? Yaxud da günün sonunda özümə deyəndə ki, sən bugün heç nə eləmədin, bir dənə belə yaxşı şey bacarmadın, soruşun özünüzdən, bugün həqiqətənmi heç nə bacarmadım? Baxın, mən heç vaxt bu saxta pozitiv düşünün, pozitiv olsun, yaxşı düşünün, yaxşı olsun. Bu cür toksik pozitivliyin də tərəfdarı deyiləm. Sadəcə sizə real olanı göstərməyə çalışıram. Günün sonunda siz özünüzə deyəndə ki, mən heç nəyi bacarmadım, bugün bir dənə belə yaxşı şey olmadı, hər şey bərbad oldu və s. Bu həqiqətən real bir yanaşma olurmu? Yoxsa mən tərəzidə bir şeyləri yanlış mı çəkirəm? Bunu eləmək çətindirsə düşünün. Mənim bugünkü həyatımı bir başqası yaşamış olsaydı, ona necə yanaşardım? Deyərdimmi, sən həqiqətən bugün bərbad danışdın, bərbad çıxış elədin, imtahandan bərbad nəticə göstərdin və s. Yoxsa deyərdim ki, tamam, burada əksikliklərin oldu, amma yaxşı elədiyində bu tərəflər oldu şəklində bir dəyərləndirərdim. Bax, sağlam özünü qiymətləndirmə, sağlam özgüvən, özünə dəyər, adekvat özünü qiymətləndirmədən irəli gəlir. Mən o zaman özgüvənli, özdəyərli ola bilirəm ki, özümü real və rasional şəkildə dəyərləndirim. Yəni, özümü qeyri-real, daim mənfilərimi görərək qiymətləndirmək, bu real bir qiymətləndirmə deyil. Bəzən fərdlər bunu soruşurlar. Deyirlər ki, axı mən belə eləyirəm ki, daha özgüvənli olum, sanki bu məni daha özgüvənli eləyəcəkmiş kimi. Mən belə deyirəm ki, daha özgüvənli olum. Qoy öz əksik tərəflərimi görüm ki, kimsə mənə demədən mən onları düzəldim. Bu da məni özgüvənli eləsin. Xeyr, siz belə özgüvən əldə eləməyəcəksiniz. Siz sadəcə daim öz tənqidlərinizin içərisində belə sıxışıb qalmış bir psixika əldə eləyəcəksiniz. Çünki daim özünüzə tənqidlə yanaşırsınız, bir dənə belə özünüzün müsbət tərəfini təsdiqləmirsiniz, sənə afərin, bugün bunu bacardın demirsiniz. Daim mənfi tərəflərinizlə başınızın üstündə sanki cəzalandırıcı bir həbsxana rəisi var. O daim sizə başınızın üzərində nəsə deyir. Əlində də sizi cəzalandırmaq üçün bir dənə xəttkeşlə gözləyən bir müəllimə var sanki başınızın üzərində. Daim özünüzə belə yanaşsanız, buradan sağlam bir özgüvən, özünə dəyər formalaşa bilərmi? Təbii ki, xeyr. Buna görə də özümüzü real dəyərləndirmək. Mənim müsbət tərəflərim nədir? Mənfi bacarmadığım tərəflər nədir? Çünki ən başda dediyimiz kimi özgüvən formalaşdırıla bilir. Məsələn, mən maşın sürməkdə özümə güvənirəm, amma mən təyyarə sürməkdə özümə güvənmirəm. Çünki maşın sürməyi praktika eləmişəm. Demək ki, mən təyyarə sürməkdə özgüvənsizəm, yaxud da yetərsizəm deyə belə bir cavab verməliyik özümüzə. Demək ki, mən bütünlükdə yetərsiz bir insan deyiləm. Mən hansısa sadəcə davranışlarımda yetərsizəm və özümüzə sual verməliyik. Necə düzəldə bilərəm bunu da? Necə özümdə inkişaf elətdirə bilərəm? Bunları tapdığımız zaman özgüvənli oluruq. Amma bax, sən bunu da bacarmısan, onu da bacarmısan, onsuz da alınmır dediyimiz zaman heç bir özgüvən burada formalaşmır. Baxaq, suallar varmı? Natamamlıq nədən yaranır? Başda bu barədə danışdıq. Bu ailədən valideynlər daim tənqidi yanaşırsa, natamamlıq kompleksi yarana bilir. Valideynlərdən əlavə dost mühiti, sosial mühit, çevrə, müəllimlər, həmyaşıdlarımızın zorakılığı və s. kimi vəziyyətlər bizdə natamamlıq yarada bilir. Yaşadığımız müəyyən bir travmalar bizdə natamamlıq yarada bilir. Bundan da əlavə olaraq
Bütün bu sadaladığım elə səbəblər. Yetkinlikdə də özümüzə elədiyimiz bu qeyri-adekvat dəyərləndirmə, özümüzü daim müqayisə eləmək, özümüzün əksik tərəflərini görüb ancaq gün üzünə çıxartmaq kimi səbəblərdən yaranır. Xanım burada izah eləyibdir. Çox sağ olsun. Bütün bu səbəblər natamamlığı yaradır. Yəni, natamamlıq kompleksi bütün bu səbəblərin toplamıdır. Niyə özgüvənli ola bilmirik sualının cavabıdır. Və təbii ki, son olaraq da deyəcəyim ən vacib məqam tənqidi iç səsimizdir. Əslində, bütün bunlardan bəhs edərkən o tənqidi iç səsimizdən də danışdım. Çünki biz özümüz uğurlarımızı maksimallaşdırırıqsa, müsbət tərəflərimizi minimallaşdırırıqsa, özümüzü qeyri-adekvat dəyərləndiririksə, bütün bunları böyük ehtimal ki, tənqidi bir iç səslə edirik. Hətta bəzən fərdlər özlərinə çox ağır sözlər deyə bilirlər və özlərini çox mənfi qiymətləndirə bilirlər, müəyyən təhqirlər də özlərinə daim xitab edə bilirlər. Bir şeyi unutmayın, beyniniz, bununla bağlı bu yaxınlarda bir videoda hətta paylaşmışdım. Beynimiz ona nə komanda veririksə onu yerinə yetirir. Siz beyninizə özünüzlə bağlı nəyi deyirsinizsə, beyin də sizi o şəkildə görməyə proqramlanır. Mən özümə daim deyirəmsə ki, sən yetərsizsən, sən uğursuzsan, sən tupoysan, daim özümü bu cür ifadələrlə əgər çağırıram, özümü bu cür səsləyirəmsə, beyin buna proqramlanır ki, mən deməli uğursuzam və buna uyğun davranmalıyım. Siz bir kompüterə bir kod yazırsınız ki, sən uğursuzsan və buna uyğun davran. Beləliklə beyin öyrəşir mənə ancaq uğursuz olduğum situasiyaları göstərməyə və öyrəşir mənim uğurlu olduğum situasiyaları mənə göstərməməyə, həmçinin uğurlu ola biləcəyim situasiyalardan məni uzaqlaşdırır. Ən başda testi eləyərkən orada bir sual var idi. Uğurlu ola biləcəyim məqamlardan qaçıram. Təşəbbüs göstərmirəm deyə. Mən küsülü olanda birini niyə özümü günahlandırıram? Yetkin olmamaqla bağlı bir şeydir və ola bilsin ki, elə bu da uşaqlıqdan gələn bir vərdiş ola bilər ki, bir problemlər yaşandığı zaman ailədə bəlkə də səssizliklə cəzalandırılırdınız. Yəni səssizlik sizin üçün günahkarlıq mənasına gəlir biri ilə danışmamaq. Çox təşəkkür edirəm gözəl sözləriniz üçün. İndi davam eləsək, tənqidi iç səsimizi də daim bizi tənqid eləməsi, bayaq dediyim o sərt həbsxana müdürü kimi başımız üzərində daim bizi tənqid eləyən birinin olması təbii ki, özgüvənimizə zərər vuran ən başlıca faktorlardan birisidir. Və mən istəyərdim ki, mən sizə bugün bəzi texnikalar da verim. Amma texnikaları verməzdən öncə sizdən dönə-dönə xahiş edirəm ki, bu texnikaları qeyd edəsiniz və onları davamlı şəkildə, təkrar şəkildə praktika edəsiniz. Davamlılıq, təkrar. Bunlar çox önəmlidir. Həyatınıza bunları inteqrasiya etmək. Baxın, davamlılıq başqa, təkrar başqa. Davamlılıq o deməkdir ki, mən 21 gün ərzində, yəni davamlı olaraq, davamlı surətdə bunu eləyirəm 21 gün boyunca hər gün. Təkrar da o deməkdir ki, hər gün eyni texnikanı mən təkrar eləyirəm. Yəni, bu ikisi də eyni anda olması lazımdır ki, sizin özgüvəniniz formalaşsın. Bayaq da bir nəfər yazdı ki, özgüvən dövrümüzün ən böyük bəlasıdır. Amma özgüvənli olmaq, özünə dəyər vermək, inanın ki, çox böyük bir məsələ deyil. Əgər altında başqa patologiyalar və başqa travmalar yəni yatmırsa. Özgüvənim yoxdur, səhv etməkdən qorxuram. Bəli, tam da mövzumuz bununla bağlıdır. İndi mən texnikalara istəyirəm ki, keçim. Davamlılıq yoxdur deyirsiniz. O zaman demək ki, niyə özgüvənli olumla bağlı o hədəfinizi ara-ara unudursunuz? Bax, o hədəfinizi sizə xatırladacaq müəyyən bir vasitələrdən istifadə edin. Bu ola bilər bir mood board. Mood boardlar barəsində ümid edirəm ki, məlumatınız var. Yəni, həmin hədəfinizi sizə xatırladan şəkillərdən ibarət, telefonunuzun ekranına belə qoya biləcəyiniz bir kolajlardır ki, siz ora şəkilləri yığırsınız. Nəyin şəklini amma yığacaqsınız? Mən niyə özgüvənli olmaq istəyirəm? Özgüvənli olduqdan sonraki mənim hədəflərim nədir? Bax, bunun bir mood boardunu yığa bilərsiniz.
yaxud da heç mood boarda da ehtiyac yoxdur. Siz onları hardasa özünüzə qeydiyyat apara bilərsiniz, yaxud da tez-tez o hədəfləri özünüzə xatırlada bilərsiniz. Onda davamlılıq gələcək. Haqlı ikən mübahisədən qaçmaq nə ilə bağlıdır? Ümumiyyətlə, mübahisədən qaçmaq bəzi insanların səviyyəsizliyinə göz yummaq nə ilə bağlıdır? Özgüvəni aşağı salırmı? Bu sualda belə bir yanaşma göstərə bilərik. Əgər siz buna göz yumursunuz, ona görə ki, siz sadəcə onlarla ünsiyyətə girmək istəmirsiniz, onlarla məşğul olmaq istəmirsiniz, səviyyəsizliyinə göz yummaq demirsiniz, bəlkə də o səviyyə dediyiniz həddə enmək istəmirsiniz. Və bu sizi narahat etmir. Sən problem yoxdur deməkdir. Amma siz, mən niyə o sözü orada deyə bilmədim, niyə ağlıma gəlmədi, niyə özümü müdafiə edə bilmədim deyə özünüzü tənqid edirsinizsə günün sonunda, bəli, bu özgüvən aşağı salır. Və bu elə özü də özgüvənsizlikdən və hər kəs tərəfindən bəyənilmə ehtiyacından qaynaqlanır. Hər kəs məni bəyənməlidir. Mən haqlı da olsam, özümü ifadə eləməməliyəm, insanlara belə deyək, problemləri bildirməməliyəm, sərhədlərimi qorumamalıyam, birdən məni bəyənməzlər, mənə dəyər verməzlər. Qorxusundan irəli gələn bir durum ola bilir. Mən də bir şey eləyəcəm deyirəm, olmur. Tutaq ki, özümü dəyişəcəm, bir gün neysə edirəm, 2 gün edə bilmirəm. Burada baxmaq lazımdır. Bir, dediyim kimi, hədəfləri özünüzə tez-tez xatırlatmaq, bir də müqavimətlərimiz. Müqavimətlərlə də bağlı düşünürəm ki, başqa bir canlı yayında danışaq biz. Çünki bu uzun və geniş bir mövzudur. Biz niyə tam yaxşı olacaqkən bir şeylər eləməkdən vaz keçirik? Niyə özümüzü sabotaj eləyirik? Bax, bu haqda başqa bir canlı yayın mövzusunda biz sizinlə danışa bilərik. Əgər istəyirsinizsə plus qoyun, bəlkə də elə növbəti həftə bu haqda danışarıq. İstəyirsinizsə bu mövzunu çata plus qoyun. Və mən istəyirəm artıq keçək biz tapşırıqlara. Necə artıra bilərik özgüvəni? Biz başa düşdük ki, nə mənə mane olur özgüvənli olmaqda. Ümid edirəm ki. Elə bil mənə deyirlər ki, alınmayacaq. Bu bir kognitiv xətadır. Siz bir falçılıq kognitiv xətası eləyirsiniz. Hansı ki, yəni bir falçılıq eləyirsiniz. Sizin heç bir sübutunuz yoxdur ki, bu alınacaq yoxsa yox. Amma siz alınmayacağını seçib buna inanmağı seçirsiniz. Belə bir sübutunuz olmadığı halda bu bir kognitiv xətadır. O zaman özünüzə xatırladın, alınmayacağına dair bir sübutum varmı? Alınacağına dair sübutlarım nələr ola bilər? Alınmayacağına dair sübutum varsa da bu sübutu necə aradan qaldıra bilərəm? Sərhəd qoyduğumuz zaman insanlar bizdən niyə qaçır? Çünki birinin ona qarşı ola bilsin ki, müqavimət göstərməsi onun egosunu zədələyir, onun özgüvənsizliyini, özdəyərsizliyini zədələyir. Yaxud da o insanlar münasibətləri üstünlük quraraq yerinə yetirməyi xoşlayırlar. Yəni, münasibətlərdə yalnız üstün olduqları zaman özlərini komfortlu hiss edirlər. Sual bununla bağlı idi ki, növbəti həftə niyə tam yaxşı olacaqkən özümü yaxşı olmaqdan geri çəkirəm? Niyə davamlı ola bilmirəm? Bax, buna səbəb olan müqavimətlərimiz, psixoloji müqavimətlərimiz, self-sabotaj dediyimiz mövzu barəsində danışmamızı istəyərsinizmi? İstəyərsinizsə plus qoyun, mən də o sırada tapşırıqlara keçirəm. Birinci olaraq, ən başlıca, ən sonuncu punktdan başlayırıq. Daxili tənqidi iç səsimizi dayandırmaq. Bunu özünüzdə məşq eləyin, bir həftə 10 gün ən azı. Nə zaman hiss edirsinizsə ki, özünüzə bir mənfi nəsə deməyə çalışırsınız, nəsə bir mənfi fikir gəlir artıq ağlınıza, hətta təhqir gəlir, özünüzü tənqid eləyəcəksiniz, dərhal özünüzə stop deyin. Stop, tamam, bu mənim köhnə bir vərdişimdir, mən özümlə tənqidi danışmağa alışmışam, amma indi bunu dəyişdirirəm. Və özünüzlə sevdiyim biri bunu eləsəydi, ona necə yanaşardım sualının cavabı şəklində danışın. Öz uşaqlıq versiyam, yaxud da çox sevdiyim bir podruqam bunu eləsəydi, ona necə yanaşardım? Məsələn, mən salıb bir əşyanı qırıram. Normalda olsa özümə deyərdim ki, bunu da bacarmırsan, əlində bir şey də durmur. Bu arada bu tənqidi iç səslər adətən valideynlərimizin illərlə bizə dediyi sözlər olur ki, bir nöqtədən sonra biz onları daxilləşdiririk və başlayırıq özümüzə qarşı istifadə eləməyə. O zaman özünüzə deyin, normalda olsa mən
deyərdim ki, bunu da bacarmırsan, bunu da saldın, sındırdın, onsuz da heç nəyi bacarmırsan, yetərsizsən və s. və s. Fərqinə vardığınız an stop. Stop və özümün ən sevdiyim bir insan, bir dostum, padruqam bunu eləmiş olsaydı, ona necə bir reaksiya verərdim? Deyərdim ki, məsələn, tamam, bir stəkandır, saldın, sındırdın, bir əşyadır, saldın, sındırdın, səndən dəyərli deyil. Diqqətsiz bir anına gəldi, nə bilim, bəlkə də əzələn boşaldı o anda, hər bir səbəbdən ola bilər, bəlkə ayağın sürüşdü, hər şəkildə bu sual düşüb sına bilərdi. Problem deyil. Bir dənə stəkanı salıb sındırmaq səni əksiltmir. Yəni, özünüzlə, dostunuza, rəfiqənizə necə cavab verərdinizsə, özünüzlə o cür danışacaqsınız. Uğursuzluğunuzun olduğu anlarda da, uğurunuzun olduğu anlarda da. Ki, afərin sənə, bugün bunu bacardın və s. şəklində özünüzə müsbət, tənqidsiz danışacaqsınız. Pluslar qoymuşsunuz burada. Deməli, növbəti həftə self-sabotaj haqqında danışacaq. Yəni, özümüzə mane olma, əla. Növbəti həftəmizin də mövzusu bəlli oldu. Yenə həftəlik olaraq eyni gün və eyni saatda canlı yayınlar həyata keçiriləcək. Həftənin ikinci günləri saat 9-da. İkinci tapşırığımız özünüzü real dəyərləndirin. Əslində, bayaq artıq bunlar barəsində danışdıq. Hansı ki, özümüzü daim müqayisə ediriksə, özümüzün mənfi tərəflərini daim görürüksə, müsbət tərəflərimizi görmürüksə, özünüzü real dəyərləndirin. Hətta siz nə edə bilərsiniz? Hər bir özünüzü tənqid elədiyiniz, özünüzü qeyri-adekvat dəyərləndirdiyiniz hadisədə bir tərəzi şəkli çəkə bilərsiniz. Hətta bu tərəzi şəklini internetdən də çıxardıb yükləyə bilərsiniz, onun şəklini çıxara bilərsiniz və bu tərəzinin gözlərinə özünüzün müsbət və mənfi tərəflərini real və adekvat şəkildə yerləşdirin. Və bir baxın, həqiqətənmi mən özümü real dəyərləndirirəm hazırki situasiyada? Həqiqətənmi mən bu qədər yetərsizəm bu situasiyada? Yoxsa mənim sadəcə inkişaf elətdirməli olduğum tərəflərimi var? Özünüzü real qiymətləndirin. Baxın, mən demirəm ki, pozitiv düşünün, daim deyin ki, mən yaxşıyam, gözələm, əlayam. Bu cür afirmasiyalardan da bəhs eləmirəm. Çünki daxilən buna inanmadığınız zaman afirmasiyaların da bir təsiri olmur. Beyin deyir ki, yəni sən kimi aldadırsan? Ona görə real və obyektiv olanı göstərin özünüzə, pozitiv olanı yox. Mən bu situasiyada həqiqətən yetərsiz miydim bütünlükdə, yoxsa müsbət tərəflərim də var idi, amma mənfi bacarmadığım tərəflərim də var idi, inkişaf etdirməli olduğum tərəflərim də var idi. Yoxsa ümumilikdə öz şəxsiyyətimlə bağlı müsbət tərəflərim nədir, mənfi tərəflərim nədir? Kimi özünüzü real dəyərləndirin, yeri gəlsə özünüzü bir vəkil kimi, hətta o tənqidi iç səsinizə qarşı müdafiə eləyin. Təəssüf ki, uyğun yerdə deyiləm, yoxsa sevə-sevə baxardım. Çox sağ olun, bunu yazmağınız belə çox dəyərli. Ümid edirəm ki, heç bir problem olmasa YouTube-da save olunacaq. Göz nəfs çıxdı, elə deyərdim. Bəli, inancdan da asılı ola bilər. Yetər ki, yəni özünüzü tənqid eləməyin. Bəs birinin fikrinə çox önəm vermək nədəndir? Bu, daxili dayağın, yetkinliyin olmaması ilə bağlıdır ki, özünüzün daxili dayağı olmadıqca başqalarından təsdiq almağa ehtiyac duyursunuz. Özgüvən və özdəyər sağlam formalaşanda o ehtiyacınız azalmağa başlayacaq. Növbəti, mən sizə deyəcəm, həmin o müqayisə barəsində danışmışdıq, hansı ki, sosial şəbəkədə yaxud da necəsə biz insanları rol model ala bilirik. Bu arada burada hələ də günəş var. Ümid edirəm ki, görüntü yaxşı görünürsə, bura çox günəş yansıyır, tam görə bilmirəm ekranı ona görə. Deməli, biz əgər görürüksə ki, özümüzü sosial şəbəkələrdəki insanlarla, yaxud da kimlərləsə çox müqayisə edirik və bu bizə yetərsiz hiss elətdirir. Bunu, birincisi, bayaq dediyim kimi, limitləmək ən başlıca önəmlidir. İkincisi də biz baxacağıq nəyə? Mən demək ki, bu insanı özümə rol model də ala bilərəm. Yaxud da onun hansısa bir tərəflərini, hansı ki, mən onda o tərəfi ideal görürəmsə, bunu özümün avantajıma çevirə bilərəm ki, məsələn, o insanı çox savadlı, özümü çox savadsız görürəm. O zaman baxa bilərəm, o insanı çox savadlı görməyimə səbəb nədir? Məsələn, o filan kursları alıb. Demək ki, bir rol model ala bilərəm o insanı. Hətta düşünə bilərəm, o insan burada olsaydı, mənim yerim olsaydı, bu situasiyada necə davranardı? Bu,
yamsılamaq və s. deyil bu arada. Biz sadəcə o insanın zaten bütün şəxsiyyətini deyil də, özümüzdə onun hansı tərəfini inkişaf elətdirmək istəyiriksə, bax, həmin tərəfi rol model alırıq və bir həftə, 10 gün boyunca onun kimi davranmağa başlayırıq. Sanki bir rol oyunu eləyirik. Təbii ki, dediyim kimi, bütünlüklə o insan kimi davranmaqdan söhbət getmir. Müəyyən bir xarakteri xüsusiyyətlərini. Hətta siz bunu eləyə bilərsiniz. Hansısa bir serial obrazına, yaxud da hansısa bir məşhur şəxslərə qarşı belə ki, məsələn, onun deyək ki, sərhəd qoymaq tərəfini çox bəyənirəm. Normalda necə eləyirdik? Müqayisə edib özümüzü dərhal aşağı görürdük. İndi nə edə bilərəm? Bu insanın özümdən müsbət gördüyüm tərəfi nədir? Baxın, bütünlükdə demirəm, tərəfi, hansı tərəfi məndən daha uğurlu, daha müsbət görünür? Deyək ki, onun sərhəd qoya bilmə qabiliyyəti. İndi baxın, müşahidə eləyim, o insan bunu necə eləyir və həmin funksiyanı, həmin o bacarığı özümdə inkişaf elətdirməyə çalışım. Bax, bu artıq sağlam bir müqayisə və sağlam müqayisənin nəticəsidir. Nəinki mən oturub baxıram bütün gün ki, onlar məndən uğurludular, onlar məndən yetərlidirlər və mən yetərsiz oldum, bacarmadım, uğursuzam, pisəm şəklində özümüzü dəyərləndirmək. Mən nə etmiş oldum? O insan dolayısıyla özümdə yeni bir bacarıq inkişaf elətdirdim. Nə gözəl. Həmçinin bunu bu cürdə eləyə bilərik. Öz ideal versiyamızı düşünüb, hansı ki, çatmaq istədiyimiz versiyanı, deyə bilərik ki, məsələn, ideal versiyam olsaydı, indi bu situasiyada necə davranardı, necə nəticə, hansı bir reaksiyaları verərdi, necə düşünərdi kimi suallardan istifadə edə bilərik. Bunu özünüzdə yenə 7-10 gün davamlı praktika edə bilərsiniz. Ümumiyyətlə, bütün bu dediyim tapşırıqları yaxşı olar ki, 21-60 gün arası eləyəsiniz, tam otursun deyə zehninizə. Amma minimum hədd, yəni 7-10 gün ən azından bunu tətbiq etməyə çalışın. Özümdə tamamlamaq istədiyim bir bacarığı rol model alaraq, role play eləyərək, sanki o insanın roluna girərək özümdə tamamlaya bilərəm. Həmçinin də ideal mənliyimi də bura qata bilərəm. Hətta mənim terapiyalara müraciət edən fərqlərdən birisi öz sevgi ilə bağlı bir pişiyi rol model almışdı, öz evindəki pişiyi. Çünki demişdi ki, pişiklər çox özünə sevgi doludular. Çox maraqlı bir yanaşmadır, yəni. Özlərinə sevgi doludular. Hətta o çox ac olsa belə, mən ona yemək qoyuram. O dərhal o yeməyin arxasınca qaçmır. Öncə özünü sığallayır, nə bilim, tüklərini yalayır və s. Özünə qayğı göstərir, sonra gedir yeməyini yeyir. Yəni, özünü ehmal etməmək, özünə şəfqət göstərmək bacarıqlarını inkişaf elətdirmək üçün bir pişiyi nümunə rol play almışdı, yəni. Pişik kimi düşünürdü bir həftə boyunca. Hətta bu cürdə tətbiq eləyə bilərsiniz. Və dediyim kimi, bu role play ola bilər sizin real həyatdan tanıdığınız kimsə, məşhurlardan kimsə, bir serial, film obrazı, yaxud da öz ideal versiyanız. Hər şey ola bilər. Növbəti, kimlər ki, deyir, mən hədəflərimə çata bilmirəm, hədəflərimlə bağlı problem yaşayıram, bu da mənə özgüvənsiz hiss elətdirir. Özünüzə çox kiçik hədəflər qoyun. Sanki indi siz A nöqtəsindəsiz, B nöqtəsinə hədəf qoyun özünüzə. Çox kiçik bir hədəf, bir addım sanki. Və o hədəfi tamamlayın və o hədəfi tamamladıqdan sonra özünüzə bunu vurğulayın və yeri gəlsə hətta bunu özünüzdə qeyd edin. Məsələn, mən normalda kitab, tutaq ki də, kitab oxuma vərdişi, bayaq ondan nümunə verdik, kitab oxuma vərdişini qazanmaq istəyirəm. Bu halda özümə nə edirəm? Bir hədəf qoyuram ki, bu 200 səhifəli Dostoyevskinin əsərini götürəcəm, mən bunu bir həftəyə qurtarmalıyım. Normalda hədəfləri belə qoyuruq. Sanki illərdir eləmədiyimiz o davranışların acısını çıxartmağa çalışırıq, amma beyin də zaten məhz bundan qorxur və qaçır. İndi mən nə edəcəm? Hər gün 5 səhifə, bir həftə boyunca hər gün 5 səhifə kitab oxumaq hədəfi qoyacam özümə. Baxın, bir həftə ərzində 200 səhifəni bitirmək deyil. Bəlkə mən gecə gündüz yatmasam, bəlkə vaxtım da çatır, eləyə də bilərəm bunu. Amma yox, kiçik hədəf qoymaq tapşırığımızdır. Məsələn, mən hər gün cəmi 5 səhifə bu kitabı oxuyacam və siz bir həftənin sonunda hər gün 5 səhifə kitab oxumuş biri olaraq hədəfinizə çatdıqdan sonra gedib bunu qeyd edə bilərsiniz. Baxın, burada artıq o bayaqki öz şəfqətli iç səslə özünüzlə danışa bilərsiniz ki, sən həqiqətən də bir həftədir bu bacarığı özündə inkişaf elətdirdin və sənə afərin.
Səni indi aparıram ən sevdiyin kafedə ən sevdiyin şirniyyatı yeməyə, yaxud da bir yürüyüşə gedə bilərsən. Hər hansı bir şey ola bilər. Yaxud da bugün ən sevdiyin filmi izləmək üçün özünə yaxşı bir vaxt ayır. İstənilən bir şeylə özünüzə mükafat verə bilərsiniz. Zehin burada nə gördü? Mən hədəf qoya bilirəm, hədəfləri yerinə yetirə bilirəm. İstənilən bir hədəfinizi də, o böyük, sizin ertələdiyiniz, daim çox qorxulu gələn hədəflərlə bu cür kiçik hissələrə bölərək onlara çata bilərsiniz. Yəni, daim A nöqtəsindən B nöqtəsinə, B nöqtəsindən C nöqtəsinə, birdən-birə A-dan Z-ə getməyin. Pillə-pillə hədəflər qoymaq və hər o hədəfləri tamamladığımız zaman, o kiçik hədəfləri tamamladığımız zaman da bunu özümüzə vurğulamaq və qeyd eləmək. Bir nöqtədən sonra bu hədəflərinizin artıq ölçüsü, tutumu böyümüş olacaq. Yəni, əvvəl 5 səhifə kitab oxumaq idisə, bu artıq vərdişə çevriləndən sonra siz bunu 15 səhifədə qaldıra bilərsiniz, sizdən asılıdır. Amma əsas məqsəd kiçik hədəflər qoymaq və onlara nail olmaqdır. Və təbii ki, bütün bu sadaladıqlarımdan əlavə olaraq da, əgər bunları 21-60 gün eləyirsiniz, amma hələ də görürsünüz ki, bir yerlərdə bir sorun var, bir problem var, hələ də öz güvənimi, öz dəyərimi bərpa eləyə bilmirəm, bütün bu tapşırıqları da elədim, amma Aynur xanım bir nöqtədə haradasa ilişirəm və bu məndə alınmır deyirsinizsə, orada biraz daha dərindən inanclarımıza, müqavimətlərimizə baxmaq lazımdır. Bunun üçün də psixoterapiya tövsiyə olunur. Mənim bugünlük bu qədər idi. İndi sizin suallarınız varmı? Bilmək istəyərəm. Suallarınız varsa sualları da cavablandırın və yavaş-yavaş yekunlaşdıraq. Bakıda saat 10:09-dur. Çox da uzun tutmaq istəmirəm sizi. Sabah da iş günüdür. Ona görə suallar varsa cavablandıraq mövzu ilə bağlı. Yoxdursa sağollaşa bilərik. Növbəti canlı yayınımızda olacaq deməli yenə növbəti həftənin 2-ci günü saat 9-da və bugün qərarlaşdırdıq ki, sevgi sabotaj mövzusunda bir canlı yayın eləyək. Müqavimətlərimiz nələrdir? Niyə biz özümüzün tam yaxşı olacağımız anlarda özümüzə mane oluruq? Niyə hədəflərimizə gedən yolda özümüzə mane oluruq? Buna baxmağımız lazım. Tapşırıqları mən sizə verdim. Nəzəri hissədən bəhs eləyərkən də mən sizə bəzi tapşırıqlar verdim. Daha sonrasında ayrıcı olaraq da tapşırıqlar verdim. Mənim yenə də sizdən xahişim, dönə-dönə xahiş edirəm ki, bunları praktika eləyəsiniz, davamlı, təkrar şəkildə. O zaman nəticə əldə eləyəcəksiniz. Çünki bu, yəni əldə etməməyiniz qeyri-mümkün. Ən azından bir fərq əldə etməməyiniz qeyri-mümkündür. Çünki bugün bu canlı yayını siz başdan sona qədər dinləyərək belə artıq beyninizdə yeni neyronal bağlar yaratdınız. Və indi lazımdır ki, bu neyronal bağları möhkəmləndirəsiniz. Yəni, neyrobioloji səviyyədə belə siz bir dəyişiklik yaşayırsınız. Sadəcə bunu davamlı şəkildə etmək sizə o istədiyiniz effekti verəcək. Mən təşəkkür edirəm. Ümid edirəm ki, davamlı olacaq canlılar. Bəli, canlı yayını indi dərhal YouTube kanalıma yükləyəcəm canlıdan sonra. Bu arada mənim də sizdən bir xahişim, YouTube kanalımla bağlı müəyyən bir problemlər yaşıram. Tam olaraq hələ özüm də çözə bilmirəm, problem nədir, nə ilə əlaqəlidir və orada bir çox videolarımız və s. var. İstəmərəm ki, kanala hər hansı bir zərər gəlsin. Buna görə mənə orada rəylərinizlə, bəyəni ilə dəstək olmağınız da mənim sizdən bir xahişim olacaq ki, kanala hər hansı bir zərər gəlməsin. Bilirəm ki, hər halda keçə bilsəm və davamlı etsəm, amma o hərəkəti bəhanələrlə ertələyirəm. Bu da self-sabotajla, bəli, tam self-sabotajla əlaqəlidir. Çünki çatmaq istədiyiniz hədəfdə güman ki, müqavimətli olduğunuz nəsə var. Mənim isə bugünlük sizə çatdıracaqlarım bu qədər idi. Qoşulduğunuz üçün təşəkkür edirəm. Sona qədər dinləyənlərə 2 qat təşəkkür edirəm. Vaxtınızı ayırdığınız üçün, burada mənimlə olduğunuz üçün minnətdaram hər birinizə. Və həmçinin də öz fərqindəliyiniz, öz güvəniniz, öz dəyəriniz üzərində çalışdığınız üçün də ayrıca minnətdaram. Gecəniz xeyrə qalsın. Hər birinizə sabah uğurlu iş, dərs həftəsi arzu edirəm. Özünüzə yaxşı baxın. Gecəniz xeyrə qalsın. Sevgi ilə qalın.